baş sponsor Final çayı. Salam, hörmətli tamaşaçılar. Sabahınız xeyir, gününüz uğurlu olsun deyirik. Xəbərin olsun studiyasında sizinlə mənəm Səmaya Quliyeva. Bugün tarixi zəfərimizin möhtəşəm günlərindən biridir. Bugün Su Qovuşanın işğaldan azad olunduğu gündür. Belə ki, 2020-ci ildə başladılan 44 günlük vətən müharibəsində ordumuz uzun müddətli işğaldan sonra Su Qovuşanı düşmən tapdağından, düşmən işğalından azad etdi. Biz bununla bağlı efirimizdə bizim növbəti dəqiqələrində daha ətraflı danışacağıq tarixi zəfərimizlə bağlı. Gəlin öncə bir qısaca anonslara nəzər salaq, sonra yenidən studiyadayıq. Hər hansısa bir nasazlıq baş versə, maşın yansa, o zaman nə olacaq? O zaman yanğın söndürmə çağıracaq. Təhlükəsizlik qaydalarına əməl etməyən avtobus sürücüləri niyə xəttə buraxılır? Hibrid yoxsa elektrikli nəqliyyat vasitələr? Bu iki modeldən hansı daha üstündür? Payız gəldi, balıq mövsümü də başladı. Təzə balıq istəyənlər ova gedə bilərlər. Xəbərin olsun, səhər balıq ovuna çıxacaq. Hər kəsin sahib olmaq istədiyi bir peşə var. Bəs siz kim olmaq istəyirdiniz, kim oldunuz? Həkim olaraq insanlara şəfa vermək, insanlara hər şeyə yardım etmək çox böyük arzum idi. Futbolçu olmaq istəyirdim, təəssüf ki, ola bilmədim. Bir daha sabahınız xeyir, gününüz uğurlu olsun deyirik. Bugün qeyd etdiyimiz kimi Ağdərə rayonunun Su Qovuşan qəsəbəsinin düşmən işğalından azad olunduğu gündür. Bugün bizim tarixi yaddaşımızın, zəfər yaddaşımızın daha bir möhtəşəm günüdür. Prezident İlham Əliyev Su Qovuşanın Ermənistan işğalından azad edilməsinin il dönümü ilə bağlı sosial şəbəkə hesablarında video paylaşıb. Paylaşımda zəfər tariximiz Su Qovuşanın Ermənistan işğalından azad edilməsindən 4 ötür sözləri yer alıb. Bu mövzuya hələ növbəti dəqiqələrdə qeyd etdiyim kimi qayıdacağıq. İndi isə istəyirəm ki, günün mövzusunu sizin diqqətinizə çatdırım. Biz bugün nələrdən danışacaq və sizə ünvanladığım sualı diqqətinizə çatdırım. Həyatda hər kəsin bir arzusu olur. Kimi müəllim, kimi həkim olmağa arzu olur, kimi hələ uşaq yaşlarından texnikaya maraq göstərir, böyüyəndə də bu yolu tutur. Sıralarımızda müğənni, aktyor, jurnalist və yaxud idmançı olmaq istəyənlər də kifayət qədər çoxdur. Bir sözlə, orta məktəbi qurtaran kimi yollar haçalanır. Hər kəs qəlbinin dərinliyində bəslədiyi arzusunun arxasınca gedir, amma bəzən həyatımız planladığımız kimi getmir və özümüzü tamam başqa sahədə işdə tapırıq. Elə siz də yazın görək, kim olmaq istəyirdiniz və kim oldunuz? Nömrələrimizi qaynar xəttimiz ekranlarda görürsünüz. 055-214-99-94 bizim qaynar xəttimizdir. Mövzu ilə əlaqədar siz də yazın görək, uşaq vaxtı, gənclik dönəmlərinizdə, zamanlarınızda kim olmaq istəyirdiniz, bugününüzü necə planlayırdınız, ümid edirdiniz və bugün hansı mövqeydəsiniz, hansı işdəsiniz? Bununla bağlı sizin fikirlərinizi mən birazdan yəqin ki, yavaş-yavaş oxuyacağım. Günə hazırlığımızı hava ilə davam etdirək. Artıq bildiyiniz kimi payız fəsli özünün əməlli başlı göstərir. Yəni, o havanın bozluğu bizə hiss elətdirir ki, biz artıq payızın orta hissələrindəyik hətta. Artıq havalar soyub, yağışlı havalardır. Yəni, günəş yavaş-yavaş arxa plana keçir. Hidrometeoroloqlar da deyir ki, ölkə ərazisində bugün də yağışlı və küləkli hava şəraiti davam edəcək. Bakıda və Abşeron yarımadasında temperatur gecə 14-18, gündüz 20-25 dərəcəsində olacaq. Rayonlarda isə havanın temperaturu bugün gecə 11-16, gündüz 22-27 dərəcə isti. Dağlarda gecə 2-7, gündüz isə 13-18 dərəcə isti olacaq. Milli Hidrometeorologiya Xidməti bugün küləklə əlaqədar da sarı xəbərdarlıq yayıb. Müvafiq qurumlarsa insanlardan əlverişsiz hava şərtlərinə biganə yanaşmamağı tövsiyə edir. Xüsusən sürücülər sürət həddini aşağı salmağın, nasaz nəqliyyat vasitələri ilə yola çıxmaqdan çəkinməyi, nəqliyyat vasitələrini aşma ehtimalı yüksək olan obyektlərdən kənarda saxlamağı xahiş edirik. Qoşqulu, tentli, uzun ölçülü yük avtomobillərinin sahibləri və sürücüləri daha diqqətli olmalı, küləkli havada hərəkətin çətin və təhlükəli olduğunu unutmamalı, daşıdıqları yükün qablaşdırılmasına xüsusi diqqət yetirməlidirlər. Küləkli hava şəraitində bütün hərəkət iştirakçıları, o cümlədən piyadalar da, habelə iki təkərli nəqliyyat vasitələrinin sürücüləri də ehtiyatlı olmalı, təhlükəsizlik qaydalarına daha ciddi əməl etməlidirlər. Günə hazırlığımızı biz nə ilə yekunlaşdırırıq? Əlbəttə ki, yollardakı vəziyyətlə görə bugün bizi yollarda necə bir vəziyyət gözləyir?
İmumən gəlin baxaq, biz hansı tərəflərə baxaq, biraz mərkəz tərəfə geçsək, Dövlət Pedagoji Universiteti tərəflərdə. Deməli, mərkəzi ofis, Azərpoçtun mərkəzi ofisinin qarşısındakı bu Üzeyir Hacıbəyli küçəsi yolu. Gördüyünüz kimi burada sarı zolaqdır, yəni nisbətən nəqliyyatda hərəkətlilik görünür. Ancaq Rəşid Behbudov küçəsi qırmızı zolaqdır. Daha sonra 28 May küçəsi qırmızı zolaqdır, yəni nəqliyyatın hərəkətində biz hələ ki müvəqqəti dayanma görürük. Süleyman Rəhimov küçəsinin bir hissəsi qırmızı zolaqdır və fikir verirsinizsə, o qırmızı zolaq olan hissə orta məktəb və məktəb-lisey komplekslərinin önü olan hissədir. Ona görə də biz hər zaman çağırışda deyirik ki, valideynlər çalışın uşaqlarınızı məktəbə şəxsi nəqliyyat vasitələri ilə aparmayın və yaxud əgər aparırsınızsa, məktəblərin qarşısında sıxlıq yaratmayın. Biraz heç olmasa uzaqda nəqliyyat vasitələrinizi saxlayın. Rəşid Behbudov küçəsində gördüyünüz kimi qırmızı zolaqdır. Biz daha sonra baxırıq. Zivər bəy Əhmədbayov küçəsi, Dilqar İsmailov, Cəlil Məhəmməd Quluzadə küçələrində vəziyyət yaxşıdır. Biz gəlirik Tbilisi prospektində hər zaman olduğu kimi qırmızı zolaqdır. Mehmet Bünyadzadə küçəsi qırmızı zolaqdır. Daha sonra baxırıq, 20 yanvar dairəsi bizi yenə də təəccübləndirmir. Qırmızı zolaq 3-cü mikrorayon dairəsində nəqliyyat demək olar ki, dayanıbdır. Və bu demək, aha, Rəşid Məmmədov küçəsi, Ali Mustafayev küçəsi, kənar yol bu yollarda vəziyyət o qədər də ürək açan deyil. Biraz da gələk Tbilisi, Mehman Bünyadzadə küçəsinə diqqətinizi çatdırdım. Biraz da baxaq, Əbdürrəhim bəy Haqverdiyev küçəsində yol nisbətən yaxşıdır, ancaq küçənin əks istiqamətində probka var, sıxlıq var, nəqliyyatın sıxlığı müşahidə olunur. Daha sonra biz Hüseyin Cavid, yəni tələbələrin ən çox istifadə etdiyi ərazilərə baxırıq, burada vəziyyət o qədər də pis deyil, nisbətən yaxşı görsənir. Sadəcə biraz Elmlər Akademiyası metrostansiyasının arxa küçəsində biz sıxlıq görürük, yəni qırmızı zolaq diqqətimizi çəkir. Biraz da Mətbuat prospektinə baxsaq, normal, Mətbuat prospektində yol açıqdır, ancaq Abbas Mirzə Şərifzadə küçəsində qırmızı zolaqda, yəni nəqliyyatın hərəkətində sıxlıq müşahidə olunur. Qeyd edim ki, bir daha mövzunu diqqətinizə çatdırım. Bugün Xəbərin Olsun studiyasından sizi ünvanladığımız sual odur ki, kim olmaq istəyirdiniz və kim oldunuz? Yəni, uşaq vaxtı və ya gənclik dönəmlərinizdə bugününüzü necə təsəvvür edirdiniz? Hansı peşədə, hansı sahədə özünüzü görmək istəyirdiniz? Və necə deyərlər, o taliyə qismət sizi haralara gətirdi? Bax, bunu yazın, sizinlə bərabər bunu müzakirə edək. İndi anonslara nəzər salaq, sonra xəbərlərlə davam edərik. Hər hansısa bir nasazlıq baş versə, maşın yansa, o zaman nə olacaq? O zaman yanğın söndürmə çağıracaq. Təhlükəsizlik qaydalarına əməl etməyən avtobus sürücüləri niyə xəttə buraxılır? Hibrid yoxsa elektrikli nəqliyyat vasitələr? Bu iki modeldən hansı daha üstündür? Payız gəldi, balıq mövsümü də başladı. Təzə balıq istəyənlər ova gedə bilərlər. Xəbərin olsun, səhər balıq ovuna çıxacaq. Hər kəsin sahib olmaq istədiyi bir peşə var. Bəs siz kim olmaq istəyirdiniz, kim oldunuz? Həkim olaraq insanlara şəfa vermək, insanlara hər şəfə yardım etmək çox böyük arzum idi. Futbolçu olmaq istəyirdim, təəssüf ki, ola bilmədim. Xəbərin olsun studiyasından hər birinizi salamlayırıq, sabahınız xeyirli olsun. Gəlin öncə dünyada və ölkədə baş verən son saatlarda hadisələr bir nəzər yetirək, sonra mövzu ilə davam edəcəyik. Ermənistan Xarici İşlər Nazirliyi Ararat Mirzoyan Varşava forumunda Azərbaycana qarşı həqiqətə uyğun olmayan fikirlər səsləndirib. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Ayxan Hacızadə X-dəki paylaşımını da qeyd edib. Eyni zamanda vurğulub ki, Varşava forumu anti-Azərbaycan ruhiyyəsinin qızışdırılmasına yönəlib. Ermənistan Xarici İşlər Nazirinin forum çərçivəsində çıxışı zamanı dezinformasiya və manipulyasiya aparmaqla məşğul olub, deyə o bildirib. Hacızadə qeyd edib ki, Mirzoyan beynəlxalq ictimaiyyəti çaşdırmaqdansa Ermənistanın hərbi təcavüzü və 30 il ərzində Azərbaycan ərazilərinin işğalda olması ilə bağlı niyə səssiz qaldığını izah etsə, daha düzgün olardı. Beynəlxalq öhdəliklərinə baxmayaraq, Ermənistan 2023-cü ildə Azərbaycan onları ərazisindən çıxarana qədər 10 mindən çox silahlı qüvvələrini Azərbaycandan çıxarmaqdan niyə imtina etdi? Bu qeyri-qanuni silahlı qüvvələr Ermənistanın dövlət büdcəsindən birbaşa hərbi texniki, maddi texniki və maliyyə dəstəyi hesabına təmin edilib, suveren Azərbaycan ərazisində separatizmi qızışdırmaq məqsədi güdübdür.
Ermənistanın baş naziri Nikol Paşinyan parlament saatı zamanı bildirib ki, o müxalifətə Azərbaycanla sülh sazişi layihəsi ilə tanış olmağı qadağan edib. Mən sizə sənədlə tanış olmaq imkanı verdim. Bundan sonra cəmiyyətimizə nağıl danışmağa başladınız. Mən də sizə bu sənədə baxmağı qadağan etdim və düzgün də etdim deyə o bildirib. Əvvəllər bir neçə müxalif deputat sənəd layihəsi ilə tanış olub və bundan sonra bir neçə siyasi bəyanatla çıxış edib. Paşinyan qeyd edib ki, onlar manipulyasiya etmək qərarına gəliblər. Belə olduqda, baş nazir diplomatik etikaya əsaslanaraq bu sənədi dərc etməkdən imtina edib, o əlavə edib ki, mümkün saziş sülh müqaviləsinin icrasının gedişinə, diplomatik münasibətlərin qurulmasına və ərazi bütövlüyünün qarşılıqlı tanınmasına nəzarət etmək üçün Azərbaycan-Ermənistan komissiyasının yaradılmasına nəzərdə tutur. Başnazir Əli Əsədov Belarus Respublikasının rəsmi səfəri başlayıb. Əli Əsədov Minsk Milli Aeroportunda Belarus Başnazirinin müavini, Xarici İşlər Nazirinin müavini və Azərbaycanın Belarusdakı səfiri və bir sıra rəsmi şəxslər qarşılayıblar. Səfər Belarusun başnaziri Roman Qalavçenkonun dəvəti ilə baş tutub. Ucarda zəncirvari qəza baş verib, xəsarət alan var. Hadisə Ucar Zərdab yolunda rayonun Qarabör kəndindən keçən hissəsində baş verib. Bölgə müxbirimiz Samir Cəfərovun verdiyi məlumata görə Ucarın Ləkkənd sakini 30 yaşlı Fərhad Məmməd oğlu Hüseynov Mercedes markalı minik avtomobili ilə hərəkət olarkən qarşısına çıxan iri buynuzlu heyvanı vurub. Digər rayon sakini 30 yaşlı Fərman Abizərov isə kömək məqsədi ilə idarə etdiyi VAZ-2106 markalı minik avtomobilini yol kənarında saxlayıb. Arxadan gələn Qeyis Əmirovun idarə etdiyi BMW markalı minik avtomobili isə VAZ-2106-ya çırpılıb. Zərbənin gücündən BMW yoldan çıxaraq aşıb. Nəticədə hər üç avtomobil yararsız hala düşüb və Sumqayıt şəhər sakini 46 yaşlı Vüqar İmamqulu Quliyev müxtəlif dərəcəli bədən xəsarətləri alaraq Ucar rayon mərkəzi xəstəxanasına aparılıb. Hazırda faktla bağlı araşdırma aparılır. Sentyabr ayında Ruandada yayılan Marburg qızdırması Kongo, Tanzaniya və Uqandada daxil olmaqla digər qonşu ölkələrə keçə bilər. Bu barədə Ümumdünya Səhiyyə Təşkilatı xəbərdarlıq edib. ÜSET bu üç ölkənin hakimiyyət orqanlarından Ruanda ilə sərhədə epidemioloji nəzarət üçün əlavə tədbirlər görməyi tələb edib. Sentyabrın 27-sində Ruanda Səhiyyə Nazirliyi ölkədə Ebola qızdırmasını törədən virusla eyni sinifə aid olan Marburg qızdırmasından epidemiyasının başladığını təsdiqləyib. ÜSET-nin məlumatına görə bugünə qədər Ruandada 26 Marburg qızdırması aşkarlanıb, 9 nəfər ölüb, xəstələrin 70%-i paytaxt Kigali-dəki 2 xəstəxananın tibbi işçiləridir. Səlahiyyətlər yoluxmuş şəxslə təmasda ola biləcək 300-ə yaxın adamı müəyyən edib, onların hamısı nəzarət altındadır. Helen tropik qasırğası Amerika Birləşmiş Ştatlarında 175 nəfərin ölümünə səbəb olub. Bu barədə NBC televiziyası məlumat yayıb. Təbii fəlakət nəticəsində Şimali Karolina ştatında 90, Cənubi Karolinada 36, Georgiyada 25, Floridada 14, Tennessee-də 8, Virginiyada 2 nəfər ölüb. Amerika Birləşmiş Ştatları Daxili Təhlükəsizlik Naziri Alessandro Mayorkas Helen qasırğasının nəticələrinin aradan qaldırılması prosesinin illər çəkəcəyini və son dərəcə bahalı olacağını da açıqlayıbdır. İsrail müdafiə qüvvələri Livanın paytaxtı Beyruta avia zərbələr endirib. Bu barədə idarənin Telegram kanalında məlumat verilib. Qeyd olunub ki, şəhərə hədəfli zərbələr endirilib. Təfərrüatlar haqda daha sonra məlumat verəcəyi bildirilib. Qeyd edək ki, artıq bütün dünyanın diqqəti məhz bu ərazilərdədir ki, siyasi proseslər və regional proseslər necə gedəcək, hansı aspektdə davam edəcəkdir. Tesla və SpaceX şirkətlərinin rəhbəri Elon Musk Brüsselə qeyri-qanuni miqrant göndərməyə hazır olduğunu açıqlayan Macaristan başnaziri Viktor Orbanı dəstəkləyib. Bu barədə Musk X sosial şəbəkəsindəki səhifəsində yazıb. Yaxşı fikirdir. Milyarder Orbanın X-də yazısını şərh edib. Şərhində Macaristanın başnaziri bildirib ki, Avropa İttifaqından Budapeştdə təzyiqlər davam etdirərsə, ölkəsi qeyri-qanuni miqrantları Brüsselin əsas meydanına göndərəcəkdir. Gəlin, son bir xəbəri də
Yəni iqlimlə əlaqədar bir xəbəri sizin diqqətinizə çatdırım. İlin son günəş tutulması baş verib. Günəş tutulması oktyabrın 2-si Bakı vaxtı ilə saat 19:42-də başlayıb və oktyabrın 3-ü saat 01:47-də bitib. Tutulma hadisəsi bütövlükdə 6 saat 4 dəqiqə davam edib. Hadisə əsasən sakit okeana dürsə də, ümumilikdə Cənubi Amerika, Şimali Amerikanın cənubu, Atlantik okeanı və Antarktidanı əhatə edib. Halqalı tutulmanı isə Çilli və Argentinadan müşahidə etmək mümkün olub. Ay yerdən daha uzaq məsafədə olduqda bucaq ölçüsü günəşin bucaq ölçüsündən kiçik olduğuna görə tutulma zamanı ay günəşin səthini tam bağlamır və ayın ətrafında parlaq həlqə yaranır. Ona görə bu zaman baş verən tutulma halqavari günəş tutulması adlanır. Elə ona görədir ki, son dövrlər insanlar müəyyən belə deyək də mitohəssas insanlar artıq özlərini narahat hiss edirlər. Biz bunları eşidirik. İdman xəbərləri ilə davam edək. Bugün Azərbaycan təmsilçisi Qarabağ UEFA Avropa Liqasında liqa mərhələsinin ikinci turunda növbəti oyununa çıxacaq. Köhlən atlar doğma meydanda İsveçin Malmö klubunu qəbul edəcək. Tofiq Bəhramov adına Respublika stadionunda baş tutacaq qarşılaşmanı Yunanistanlı hakimlər briqadası idarə edəcək. Oyun 20:45-də olacaq. Bu arada İsveç klubunun baş məşqçisi mətbuat konfransı keçirib. O, Qarabağın İsveç klubları ilə statistikasının onu maraqlandırmadığını bildirib. Qarabağın İsveç klubları ilə statistikası məni narahat etmir. Əksinə, bura çox əminliklə gəlmişik. Qarabağ indi daha təhlükəli rəqibdir. Qarabağı təhlil etmişik. Çox güclü komandadır. Çətin olacağını bilirik, amma bura qələbə qazamağa gəlmişik. Yaxşı hazırlaşmışıq. Qarabağ topa sahib olanda güclü çıxış edir. Xüsusilə də ev oyunlarında yaxşı oynayırlar. Bizi burada möhtəşəm atmosfer gözləyir. Digər oyunlar haqda düşünmək istəmirəm, deyə o qeyd edibdir. UEFA Çempionlar Liqasında liqa mərhələsinin ikinci turuna yekun vurdub. İkinci oyun günündə daha 9 görüş baş tutub. Son çempion Real Madrid Fransada Lille-in qonağı olub. Kral klubu meydandan minimal hesabla məğlubiyyətə ayrılıb 1-0. Hər hansısa bir nasazlıq baş versə, maşın yansa, o zaman nə olacaq? O zaman yanğın söndürmə çağıracaq. Təhlükəsizlik qaydalarına əməl etməyən avtobus sürücüləri niyə xəttə buraxılır? Hibrid yoxsa elektrikli nəqliyyat vasitələr? Bu iki modeldən hansı daha üstündür? Payız gəldi, balıq mövsümü də başladı. Təzə balıq istəyənlər ova gedə bilərlər. Xəbərin olsun, səhər balıq ovuna çıxacaq. Hər kəsin sahib olmaq istədiyi bir peşə var. Bəs siz kim olmaq istəyirdiniz, kim oldunuz? Həkim olaraq insanlara şəfa vermək, insanlara hər şeyə yardım etmək çox böyük arzum idi. Futbolçu olmaq istəyirdim, təəssüf ki, ola bilmədim. Sabahınız xeyir, gününüz uğurlu olsun, hörmətli izləyicilər. Ekran qarşısına yeni əyləşənlər üçün bir daha qeyd edim, xatırladım ki, bugün xəbərin olsun da sizin ünvanladığımız sual budur ki, kim olmaq istəyirdiniz, kim olmağı planlayırdınız, ancaq kim oldunuz? Bax, bununla bağlı düşüncələrinizi, fikirlərinizi, hətta belə deyək də yaşadıqlarınızı 055-214-99-94 qaynar xəttimizə yazın. Buradan da biz oxuyaq, görək sizdə, belə deyək, həyat sizi hardan hara gətiribdir. Bir məlumatımız var, onu diqqətinizə çatdırım. Ölkəmizdə COP29 konferans ərəfəsində Qafqazın ən böyük metallurgiya şirkəti olan Baku Steel Company Qapalı Səhmdar Cəmiyyətinin təşkilatçılığı ilə reallaşdırılan Baku Steel Art 2024 adlı ilk beynəlxalq metal simpoziumunun bağlanış mərasimi baş tutub. Simpoziuma Azərbaycan, Gürcüstan, Türkiyə, Rumuniya, İsrail, Hindistan və Bulqaristandan da daxil olmaqla 7 ölkədən 12 sənətkar qatılıb mərasimdə iştirak edən ictimai siyasi və incəsənət xadimləri metal tullantılarından hazırlanmışdır. Əsərlərlə yaxından tanış olublar. Bu əsərlər Qarabağ Dirçəliş Fonduna hədiyə edilib, onların gələcəyi də Qarabağ ərazisində yerləşdiriləcəyi bildirilir. COP çərçivəsində biz bildiyimiz kimi çoxlu tədbirlər keçirilir. Və burada da sözsüz ki, metaldan çox gözəl işlər var. Hər bir iş gözəldir və çoxu da, əsasən hamısı da konsepsiyaları ekologiyalar və qlobal bu ekoloji problemlərlə bağlıdır. Mənim əsərim adı biraz uzundur, installasiyanın adı uzundur. Məndə belə gedir ki, ithaf olunur özünə kənar adamın gözü ilə baxa bilənlərə. Yəni, o da sırf yenə də bu ekologiyaya da aiddir. Nəyə görə? Tək ekologiya deyil, bu geniş biraz mövzudur.
Hər gün sizin evinizə qonaq olan Xəbərin Olsun'un baş sponsoru haqqında məlumat verim. 30 ildən çoxdur ki, həyatımızda olan final çay öz keyfiyyətini qorumaqla bir klassikaya çevrilib, ölkəmizin bütün bölgələrində sevilərək içilməkdədir. İllərdə dəyişməyən keyfiyyəti və dadı ilə final çay doğrudan da klassik olmağa layiqdir. İllər ötsə də insanlar və məkanlar dəyişsə də final çay ilk günkü keyfiyyətini, orijinallığını, ləzzətini və təbiliyini qorumuşdur. Süfrələrə dad qatan özəl günlərimizdə söhbətlərimizə sirdaş olan ölkəmizin bütün bölgələrində sevilərək içilən final çay öz dolğun bergamot ətri və dadı ilə çay sevərlərə fərqli hisslər yaşadan yeni Ultra Earl Grey çeşidini təqdim edir. Təbii bergamot ətri çaya xüsusi qeyri-adi xoş ətir və dad verməklə yanaşı nostaljanlar yaşadır. Final çay o bir klassikadır. Hər hansısa bir nasazlıq baş versə, maşın yansa, o zaman nə olacaq? O zaman yanğın söndürmə çağıracaq. Təhlükəsizlik qaydalarına əməl etməyən avtobus sürücüləri niyə xəttə buraxılır? Hibrid yoxsa elektrikli nəqliyyat vasitələr? Bu iki modeldən hansı daha üstündür? Payız gəldi, balıq mövsümü də başladı. Təzə balıq istəyənlər ova gedə bilərlər. Xəbərin olsun, səhər balıq ovuna çıxacaq. Hər kəsin sahib olmaq istədiyi bir peşə var. Bəs siz kim olmaq istəyirdiniz, kim oldunuz? Həkim olaraq insanlara şəfa vermək, insanlara hər şeyə yardım etmək çox böyük arzum idi. Futbolçu olmaq istəyirdim, təəssüf ki, ola bilmədim. Ekran qarşısına yeni əyləşən izləyicilərimizə sabahınız xeyir, gününüz uğurlu olsun deyirik. Bugün Xəbərin Olsun studiyasında sizə ünvanladığımız sual budur ki, kim olmaq istəyirdiniz və kim oldunuz? Yəni, kim olmağı, hansı peşənin sahibi olmağı planlaşdırırdınız və həyat sizi haralara, hansı yerlərə gətirdi? Bax, bunu yazın. Sizdən gələn mesajlara baxıram. Bir izləyicimiz yazır ki, mən gənclik illərimdə hərbiçi olmaq istəyirdim. Evdən razı olmadılar, mən də müəllim oldum. Sumqayıtdan Kəmalə xanım qeyd edir. Mən kiçik yaşlarında futbola çox marağım var idi. Mənim kiçik yaşlarımda və heç dərslərimi də oxumurdum. Yaxşı futbol oynuyordum, amma çox təəssüflər olsun ki, bu arzuma çatmadım. İndi isə təsərrüfat işindən məşğul oluram və sürücüyəm. Yevlax rayonun Ərəb Bəsrə kəndindən Bəxtiyar müəllim qeyd edir. Mən müəllimə olmaq istəyirdim, qismət olmadı. İndi şükür ki, iki övladım da tələbədir. Gələcəyim müəllimləridir. Əslində, çox gözəl bir şeydir, hisslərdir deyə düşünürəm. Xanımın arzularını övladları yerinə yetirəcək. Ali təhsil alıb, maaşa işləyirəm. Aha. Və əslində, belə planlamamışdım, aşbaz olmaq istəyirdim. Bəlkə də hələ də gec deyil. Mənim uşaq vaxta arzum bu idi ki, aktyor olum, ola bilmədim. Saatlı rayonun Seyidlər kəndindən Orxan yazır bunu. Bir izləyicimiz yazır, sabahınız xeyir, gününüz uğurlu olsun. Mən ingilis dilli müəllimi olmaq istəyirdim. Bağça müəllimi oldum, bir də dərzi oldum. Ağdamdan Sevdə xanım yazır. Bir izləyicimiz yazır ki, yol polisi olmaq istəyirdim, ola bilmədim. Amil bəy bunu qeyd edir. Vəsilə xanım yazır ki, mən uşaq vaxtı dərzi olmaq istəyirdim, bu peşəni çox sevirdim. 18 yaşından 54 yaşına dək sevdiyim sənətdə işlədim, yəni dərzi. Hal-hazırda səhətimlə bağlı işləmirəm. Ay, nə gözəl deyir. Həyatda insan iki halda çox xoşbəxt olurkən, xoşbəxt insan odur ki, sevdiyi insanla ailə qura bilib, sevdiyi peşədə çalışsın. Bax, bu insanlar həyatda ən xoşbəxt insanlardır deyilənə görə. Bir-iki maraqlı əslində xəbər gördüm bayaq anons efirə gedərkən. İstəyirəm onları sizin diqqətinizə çatdıran. Belə ki, maraqlı xəbərdir. Tibbdə bir yenilikdir. Alimlər kök hüceyrə müalicəsi ilə daha əvvəl insulinə ehtiyacı olan xəstədə diabeti tamamilə tərsinə çevirib. Belə ki, 25 yaşlı diabetli qadın öz bədənindən götürülmüş və ehtiyaclarına uyğun olaraq yenidən proqramlaşdırılmış kök hüceyrələri köçürdükdən sonra 3 aydan az müddətdə öz insulini istehsal etməyə başlayıblar. Bunu Pekin Universitetinin hüceyrə bioloqu və onun həmkarları tərəfindən aparılan araşdırma sayəsində bir ilkdir və gənc qadın öz bədənindən alınan hüceyrələrlə müalicə olunan ilk diabet xəstəsidir. Yəni, bu deməkdir ki, tibbdə yeniliklərin olması cəmiyyət olaraq təbii ki, hər birimizi sevindirir. Sonra bir maraqlı xəbərsə, deməli, Web teleskopu Plutonun peykindən karbon dioksid və hidrogen peroksid aşkar edib. Bununla bağlı James Webb kosmik teleskopu tərəfindən aparılan müşahidələrlə alimlər Plutonun günəş sisteminin cırtdan planetlərinin hər hansı birinin orbitində fırlanan ən böyük peyki xaronun tərkibindədir.
tərkibi və təkamülü haqqında daha dolğun anlayış verir və deməli, ilk dəfə diametri təxminən 1200 km olan sferik cisim şəklində Xaronun səthində hər ikisi bərk cisim kimi donmuş karbon qazı və hidrogen peroksid aşkar edilib. Bunlar su buzu, amonyak tərkibli birləşmələr və daha əvvəl Xaronun səthində sənədləşdirilmiş üzvi materiallara əlavə edilir. Yəni, belə maraqlı. Bir də bir diqqətimi çəkdi. Biz adətən bu vikingləri seriallarda, kinolarda ya da ki, kitablarda oxuyuruq. Danimarkada alimlər tarixi ərazidə qazıntı zamanı çox yaxşı vəziyyətdə qalmış 50 viking skeleti tapıblar. Burada maraqlı nüans da odur ki, deməli, həmən o skeletlər çox yaxşı qalıb, bütün sümükləri aydın seçilir. Normal olaraq biz viking qəbirlərində bir neçə diş və bəzək əşyası tapanda sevinirdik, lakin burada skeletlər olduğu kimi qalıb, onlar çox gözəl qorunub. Bu, bizə yeni araşdırmalar üçün imkan verəcək deyə arxeologlar qeyd edib. Qazıntı zamanı 850-970-ci illərə aid soyuq silahlar və bəzək əşyaları da aşkar edilib. Yəni, skeletlər tədqiq olunmaq üçün xüsusi laboratoriya qurulub və təmizlənməyə verilibdir artıq. Belə. Düşünürəm ki, mənim üçün maraqlı xəbərlər idi. Ümid edirəm, sizə də maraqlı oldu bu xəbərlər. Bir materialımız var, onu diqqətinizə çatıraq. Son dövrlərdə artıq elektromobillər avtomobil bazarında xüsusi çəkiyə malikdir. Onlara tələbat da artıb. Bir vaxtlar hibrid maşınlar daha çox alınırdı. Bəs bu iki modeli müqayisə etsək, hansı daha üstündür? Elektromobillər mi, yoxsa hibrid maşınlar mı? Bunu materialdan biləcəyik. Avtomobil sənayesi hibrid və elektromobilləşməyə keçid dövrünü yaşayır. Bu, artıq dövrün tələbinə çevrilib. Mütəxəssislər hesab edir ki, ekoloji problemlər bu sahəni köklü dəyişikliklərə məcbur edib. Hibrid avtomobillər benzin və ya dizel mühəriki ilə elektrik mühərikinin birləşməsidir. Şəhər yollarında hərəkət etdikdə mühərikin yükü yüngülləşir ki, bu da yanacaq sərfiyyatını əhəmiyyətli dərəcədə azaldır. Həm iqtisadi cəhətdən sərfəlidir, 70-80, bəzən 90%-ə qədər qənaət etmək mümkün olur bu avtomobillərdə. Belə avtomobillərdə dövrü xərclər və dövrü baxış tələb olunmur. Məsələn, əyləc bəndləri daha gec dəyişdirilir, mühərrik yağları ümumiyyətlə bunlarda olmur, yağ filtrləri ümumiyyətlə olmur. Hibrid avtomobillərdən başqa elektrikli avtomobillərə də maraq artıb. Belə mühərriklər ekoloji cəhətdən ən doğru seçimdir. Hazırda bir çox böyük avtomobil istehsalçıları elektrikli modelləri inkişaf etdirməyə üstünlük verirlər. Yasin Mustafayev bildirir ki, ölkəmizdə enerji doldurma məntəqələrinin sayının az olması müəyyən çətinliklər yaradır. Artıq yükləmə məntəqələrinin qurulaşdırılması ilə bağlı tədbirlər planı həyata keçirilir. Paytaxtda, eyni zamanda da bölgələrdə belə addımlar atılır və yol boyu həmçinin yaşayış məntəqələrində yükləmə məntəqələrinin qurulaşdırılması işə həyata keçirilir. Bəzən də belə hallarda əks təbliğat aparılır, yəni belə avtomobillər partlayır, yanır və s. Normalda biz digər tip avtomobillərdə də alışma-yanma hadisələrinin olduğunu görürük. Amma burada təbii ki, çox güclü elektrik enerjisi və cərəyan olduğuna görə burada yanma ehtimalları var. Amma hər bir halda istehsalçı bunu nəzərə alır və bunun qarşısını almaq üçün müəyyən tədbirlər həyata keçirir. Bu nəqliyyat vasitələri süni intellekt və avtonom idarə etmə texnologiyalarını da dəstəkləyəcək. Hibrid və elektrik nəqliyyat vasitələri təkcə avtomobil sənayesinə deyil, enerji istehsalından şəhər salma planına qədər bir çox sahələrə təsir göstərəcək. Asuman Pünhan, Tural Məmmədov, Rövşən Tahir. Hörmətli tamaşaçılar, bugün sizi ünvanladığımız sual xəbərin olsun studiyasından odur ki, kim olmaq istəyirdiniz və kim olduğunuz, hansı peşəni seçmək istəyirdiniz gələcəkdə, hansı peşə ilə məşğul olmaq istəyirdiniz və həyat sizi hansı peşəyə yönləndirdi? Bax, bunu sizə soruşmuşuq. Sizdən gələn maraqlı cavablar var, istəyirəm onları oxuyum. Bir izləyicimiz Bakıdan yazır ki, 13 yaşımda reper olacağımı istəmişdim. İndi də olmağa çalışıram, görək də inşallah deyirik. Daha bir izləyicimiz yazıb ki, uşaq vaxtı deyirdim, bağçada işləyərəm, aşbazın köməyi köməkçisi olaram, şəxsən arzuma çatmışam, özüm bağçada işləyirəm və aşbazın da köməkçisiyim. Bir maraqlı, deməli, tamam, izləyicimiz bir fikrin yazıb, sələmçi olmaq istəyirdim, kredit mütəxəssisi oldum. Yəni, nəticə etməni bəlkə deyən şeydir, bilmirəm. Müəllim olmaq istəyirdim, oxudum, amma indi işləmirəm. Və bir izləyicimiz yazır ki, bank işçisi olmaq istəyirdim, amma indi olmuram. Uşaq vaxtı vəkil olmaq istəyirdim, jurnalist oldum. Bir izləyicimiz isə yazır ki, böyüyəndə adam olmaq istəyirdim. Şükür Allaha ki, böyüdüm və adam ola bildim. Tam səmin, nə gözəl, nə xoş. Deməli...
Gəncədən Kamran müəllim bizə salam sabahınız xeyir olsun yazıb. Belə deyək də, xoş gün arzularını çatdırıb təşəkkür edirik. Biz də Kamran müəllimin timsalında bütün izləyicilərimizə xoş gün keçirməyi, gününün xoş, uğurlu gəlməsini arzu edirik. Hər birinizin sabahınız xeyirli olsun deyirik. Ümid yazır ki, mən həkim olmaq istəyirəm və dərslərimi də yaxşı oxuyuram. Bunu bizə gələcəyin həkimi yazır deyə düşünürük. İnşallah, Ümid, sən dərslərini yaxşı-yaxşı hazırlaş, oxu və biz inanırıq ki, sən gələcəkdə çox yaxşı həkim mütəxəssis olacaqsan. Mənim uşaq vaxtı arzum bu idi ki, aktyor olum, ola bilmədim. Aha. Həkim olmaq fikrim var idi, lakin son anda fikrimi dəyişdim, inşaat mühəndisi, sonra hərbi inşaat mühəndisi oldum. Ömrümün 30 ilini orduya sərf etmişəm, hazırda təqaiddəyim və Doğma Qarabağımızın tikintilərində çalışıram. Bizi artıq Doğma Qarabağımızdan, Şuşadan, Xankəndidən, Laçından izləyən izləyicilərimiz də var, yazırlar. Nə xoş bizə ki, bugün biz Doğma Qarabağımıza salam göndərə bilirik, orada yaşayan insanlarımızla əlaqələr qura bilirik və mavi ekrandan sizə Qarabağdan xəbərlər verə bilirik, Şərqi Zəngəzurdan xəbərlər veririk və bir daha Qarabağda, Şərqi Zəngəzurdan olan izləyicilərimizə də gününüz xoş keçsin, uğurlu keçsin deyirik, hər birində işlərində, hər birinə fəaliyyətlərində uğurlar arzu edirik. Elə qaynar xəttə siz fikirlərinizi yazmağa davam edin. Bir daha xatırladım ki, uşaq vaxtı kim olmaq istəyirdiniz, hansı peşəni seçmək istəyirdiniz və talə sizi haralara gətirdi, bugün kimsiniz, hansı peşədə işləyirsiniz, bax bunu sizdən soruşuruq. Siz fikirlərinizi qaynar xəttimizə yazın, 055-214-99-94 qaynar xəttimizdir. Amma bununla paralel bilirsiniz ki, qaynar xəttimizə sizi narahat edən məqamlara da yazırsınız və bizim əməkdaşlarımız onu hər zaman araşdırır. İndi bir materialımız var ki, hansı ki o qaynar xəttə gələn narahatlıqlarla əlaqədardır. Avtobuslarda olması vacib yanğın söndürmə balonlarından danışırıq, amma təəssüf ki, bir çox avtobusda bu balonlara rast gəlinmir. İzləyicilərimiz də bununla bağlı narahatlıqlarını ifadə etmişdir. Bəs görəsən niyə? Həmin sürücülər yanğın baş verərsə necə müdaxilə edəcəklər? Mövzunu araşdırmışıq. Paytaxtda müasir standartlara cavab verən yeni avtobuslar olsa da köhnələrə də rast gəlirik. Bu nəqliyyat vasitələri bir çox xüsusiyyətlərinə görə yenilərdən geri qalır. Ən əsası köhnə avtobusların bir çoxunda yanğın söndürmə balonları yoxdur. Avtobusda yanğın söndürmə balonu var? Hal-hazırda yox. Niyə? Valla bilmirəm, yalan deyirəm. Yanğın söndürmə yox. Hər hansısa bir nasazlıq baş versə, maşın yansa, o zaman nə olacaq? O zaman yanğın söndürmə çağıracaq. İndi qanışdə getirdiyi müdüriyyət yenisini qoyacaq. Xeyir, yoxdur. Vermişəm doldurmağa. Onu vaxt keçmişdi, vermişdi, təzələsinlər onları. Baş Dövlət Yol Polisi İdarəsindən bildirildi ki, bu hal aşkar olunduğu təqdirdə sürücülər cərmələnir. Yol hərəkəti haqqında Azərbaycan Respublikası Qanununun bir sayı əlavəsində nəqliyyat vasitələrinin istismarının qadağan edilməsinə sahib olan nasazlıqların siyahısı göstərilib. Həmin siyahının 7-ci, yəni konstruksiyanın digər ünsürləri hissəsinin 7-ci bəndində avtobusda, minik və yük daşıyan avtomobillərdə eləcə də təkərli traktorlarda od söndürən olmadıqda nasazlığın aradan qaldırılması təsbit olunub. Azərbaycan Respublikası İnzibati Xətalar Məcəlləsinin 342.5-ci bəndinə əsasən nəqliyyat vasitələrinin konstruksiyasının digər ünsürləri nasaz olan və belə nasazlığın aradan qaldırılması mümkün olmayan nəqliyyat vasitələrinin istismarı qayda pozulmuş hesab olunur və sürücülərə 50 manat məbləğində cərimə edilir. Bu avtobusların daşıyıcıları ilə əlaqə yaratmaq istəsək də zəngimizə cavab verən olmadı. Bu səbəbdən də biz Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinə müraciət etdik. Qurumdan isə yalnız avtobus parkının yenilənməsi və genişləndirilməsi ilə bağlı məsələyə münasibət bildirildi. Deyildi ki, şəhərlərarası və şəhərdaxili marşrut xətləri qanunvericiliyin tələblərinə uyğun olaraq mərhələli qaydada müsabiqəyə təqdim edilir. Rövşən Tahir, Seymur Səmədov. Xəbərin olsun da bugün sizi ünvanlamışıq ki, kim olmaq istəyirdiniz və kim oldunuz? Bir-iki sizdən gələn mesajları oxumaq istəyirəm. İngilis dili müəllimi olmaq istəyirdi, Məmmədova yazır. Amma indi tərcüməçilik oxuyuram. Stomatolog olmaq istəyirdim, IT mütəxəssisi oldum. Həkim olacam inşallah.
Belə, qeyd edim ki, bax, bizi izləyən tələbələrimiz var. Yəqin ki, günün ikinci saatında məktəb, universitetə gedəcək şagirdlərimiz var. Şagirdlərimizə buradan tövsiyələrimizi, belə deyək də, nacizanə tövsiyələrimi verim ki, gələcəkdə seçmək istədiyiniz peşəni yaxşı-yaxşı araşdırın, çalışın. Yəni, filan peşə populyardır, hər kəs ora gedir ya da daha prestijlidir, daha yüksək bal lazımdır o peşəyə. Deməli, balı yüksəkdirsə, o peşə ən yaxşısıdır deyə bir şey yoxdur. Çalışın, siz nə olmaq istəyirsiniz, hansı iş sizi xoşbəxt edər, hansı işlə məşğul olarkən belə deyə də yorulmayacaqsınız, o işdə araşdırma edərkən bu sizə zövq verəcək, bax, çalışın, peşə seçərkən, gələcək həyatınız üçün ali təhsil məsələlərinə qəbul olarkən, bax, o ixtisaslara əsasən yönələsiniz və o peşəyə sahib olasınız. Çünki iş elə bir şeydir ki, artıq siz iş həyatına başlayanda uzun müddət bu həyatda olursunuz və maksimum zövq almağınız sizin lehinizə olacaq. Yəni, həm oradan qazanc əldə edəcəksiniz, eyni zamanda da əgər zövq alarsınızsa, bu bir növ sizin ruhunuzu da qidalandıracaq bir amil olacaq ki, bu da insanın xoşbəxtliyi üçün vacib məsələlərdən biridir. Biz paytaxt sakinlərindən də soruşduq ki, görək onlar nə olmaq istəyirlər. Bu sualı əməkdaşlarımız paytaxtda sakinlərə də ünvanladı. Gəlin izləyək, görək sakinlərimiz nə düşünür. Gənclik vaxtlarında kim olmaq istəyirdiniz və hazırda həmin istədiyiniz peşədəsiniz? Əsasən, yaradıcılıqla maraqlanırdım. Mühəndislik də yaradıcılığın bir növüdür. Yəni, mühəndis oldum, mühəndislikdə işlədim, indi də pensiyadayım. Məktəb illərində oxuduğum, istədiyim ən çox sahə yurist olmaq, hüquqşünas olmaq. Amma məktəbi qutarandan sonra fikrim dəyişdi. Kimyaçı oldum. Futbolçu olmaq istəyirdim, təəssüf ki, ola bilmədim. Orta məktəbdə oxuyanda həmişə humanitar elmlər sahəsinə xüsusi diqqət ayırmışam və taleyi də elə gətirib ki, sonra bu sənətin arxasıca getmişəm, Bakı Dövlət Universitetinin tarix fakültəsinə qəbul olunmuşam, elmi yaradıcılıqla məşğul olmuşam. Mən jurnalist olmaq istəyirdim, amma hal-hazırda 158 nömrəli məktəbdə biologiya müəlliməsi işləyirəm. Siz necə oldu ki, jurnalist olmaq qərarına da gəlmişdiniz həmin illərdə? O, indi uşaqlıq arzusu idi, ona görə yazırdıq, biz də o vaxt inşa yazırdıq. Yazmışdım ki, gələcəkdə jurnalist olmaq istəyirəm. Gənclik illərində həkim olmaq istəyirdim, ancaq hal-hazırda kimya üzrə fəlsəfə doktoruyum. Həkim olaraq insanlara şəfa vermək, insanlara hər şeyə yardım etmək çox böyük arzum idi. Sonra necə qərar verdiniz ki, mən elə kimya mütəxəssisi olmalıyam? Yəni, tibb universitetinə daxil ola bilmədiyimə görə peşəmi seçmək məcburiyyətində qaldım. Ekran qarşısına yeni əyləşən izləyicilərimizə sabahınız xeyir, gününüz uğurlu olsun deyirik. Bugün qeyd etdiyimiz kimi Suqovuşanın azad olunmasından 4 il ötür. Prezident İlham Əliyev Suqovuşanın Ermənistan işğalından azad edilməsinin il dönümü ilə bağlı sosial şəbəkə hesablarında video paylaşıb. Paylaşımda zəfər tariximiz Suqovuşanın Ermənistan işğalından azad edilməsindən 4 il ötür sözləri yer alıb. Bu mövzuya isə indi biz qayıdacaq. Paylaşımı ekranlarda görürsünüz. Oktyabrın 3-də Suqovuşan kəndi işğaldan azad edilmişdir. Bu, çox əlamətdar hadisədir. Müharibənin ilk günlərində bu strateji kəndi işğaldan azad etmək böyük uğurumuzuydu, böyük qələbəmiz idi. Biz Qarabağa və Şərqi Zəngəzura əbədi qayıtmış və burada tarixi torpaqlarda bundan sonra əbədi yaşayacaq. Və bugün bu gözəl mənzərəli yerlərə baxdıqca bir də görürəm nə qədər diyarımız gözəldir, nə qədər dağlarımız əzəmətlidir. Və bütün bu tarixi gözəlliyə biz gözəllik qatacaq, zövq qatacaq. Və burada yaşayacaq azərbaycanlılar rahat yaşayacaqlar, sülh, əminəmanlıq, təhlükəsizlik şəraitində yaşayacaqlar. Bugün
3 oktyabr 2020-ci ilin sentyabrında başlayan Haqq Savaşımızın 7-ci günüdür. 44 gün davam edən bu müharibə ordumuzun şanlı qələbəsi düşmənin kapitulyasiyası ilə başa çatdı. Minlərlə igid əsgər və zabitimizin canı qanı hesabına torpaqlarımız işğaldan azad olundu. Hər günü bir tarix olan Vətən müharibəsinin 7-ci günündə nələr yaşandı? Xronologiyanı izləyək. Bugün Azərbaycan ordusu Madagizdə Azərbaycan bayrağını qaldırdı. Madagiz bizimdir, Qarabağ Azərbaycandır. Bu barədə Prezident, Ali Baş Komandan İlham Əliyev özünün rəsmi Twitter səhifəsində bildirib. Prezident İlham Əliyev işğaldan azad olunan Madagizin tarixi adını bərpa edərək onun Suqovşan adlandırıldığını elan edib. Dövlət başçısı Azərbaycan ordusunun Tərtər rayonunun Talış, Cəbrayıl rayonunun Mehdili, Çaxırlı, Aşağı Maralyan, Şəybəy, Quycaq və Füzuli rayonunun Aşağı Əbdürrəhmanlı kəndlərini azad etməsi barədə məlumat verib. Baş prokurorun məlumatına görə sentyabrın 27-sindən etibarən Ermənistan silahlı qüvvələri tərəfindən yaşayış məntəqələrimizin atəşə tutulması nəticəsində 19 mülki şəxs həlak olub, 63 dinc sakin müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Ermənistan ordusunun bölmələri Naftalanın Qaşaltı Qaraqoyunlu kəndini, Tərtər rayonunda məcburi köçkünlər üçün salınmış yaşayış kompleksini, Ağcabədi rayonunun Hindar qəsəbəsini və digər yaşayış məntəqələrini ağır silahlardan və artilleriya qurğularından atəşə tutub, onlarla ev və infrastruktur obyekti dağılıb, yaxud ziyan çəkib. Bugün bir daha xatırladım ki, hərb tariximizin Suqovşan zəfərindən də 4 il ötür. Sentyabrın 27-sində başlayan dəmir yumruq əməliyyatının ötən hər günündə cəhbədən xoş xəbərlər gəlirdi. Ordumuzun Cəbrayıl və Füzuli rayonlarının 5 kəndini və Murovdağ zirvəsini işğaldan azad etməsi hər birimizi qürurlandırdı. 4 il öncə bugün Ali Baş Komandan İlham Əliyev Azərbaycan xalqına daha bir müjdəli qələbə xəbəri verdi. Bugün Azərbaycan ordusu Madagizdə Azərbaycan bayrağını qaldırdı. Madagiz bizimdir, Qarabağ Azərbaycandır. Dövlət başçısı elə həmin gün Madagizin tarixi adını da bərpa edərək Suqovuşan adlandırdı. Suqovuşanın azad edilməsi müharibənin gedişatında önəmli rol oynayırdı. Bununla bağlı daha ətraflı məlumatı bizə Skype bağlantısında olan hərbi ekspert Şair Ramaldanov danışacaq. Salam Şair müəllim, sabahınız xeyir, gününüz uğurlu olsun. Salam, sabahınız xeyir. Şair müəllim, biz bilirik ki, 2-ci Qarabağ müharibəsində Suqovuşan döyüşləri ən çox şəhid verdiyimiz döyüşlərdən biri idi. Bax, buna səbəb nə idi? Ümumiyyətlə, Suqovuşanın azad edilməsinin hərbi əhəmiyyəti nə idi? Bunu sizdən eşidək. Çox sağ ol. Suqovuşan mərkəzdə olaraq ən çətin və vacib bir istiqamətdir. Və Suqovuşan ətrafında bu istiqamətdə gedən döyüşlər, mən deyərdim ki, bəlkə də Azərbaycanın hərb tarixində, taktiki elmdə, elmi təhqiqata belə deyək ki, məlumat olan bir döyüşdür və düşünürəm ki, bu təhqiqatlar hələ aparacaq. O da ondan ibarət idi ki, Azərbaycan ordusu o istiqamətdə, mən deyərdim ki, bizim hörmətli tamaşaçılara hətta sayca düşməndən az idi. Ancaq ki, çox unikal bir əməliyyat keçirərək, düşmən üçün gözlənilməz bir üsul seçərək, o istiqamətdə reliefdən istifadə edərək, yandan keçmə əməliyyatı və sızma əməliyyatı kimi əməliyyatı apararaq düşmənin arxasına keçməyə müvafiq oldum və hətta oradakı qruplaşmanı 10 kilometrəyə kimi dərinliyə keçərək və əsas strateji yüksəkliklərə sahib olaraq düşməni çətin bir vəziyyətə qoydum. Əlbəttə, düşmən bilmirdi hansı qüvvələrdən hələ Azərbaycan bu müvəffəqiyyəti qazanıb və artıq yuxarı komandanlığa məruzə edərək
o istiqamətdə geri çəkilməyə məcbur oldu. Çünki dediyim kimi orada mühasirəyə düşmə ehtimalı çox idi. Və əlbəttə düşmən bunu müəyyən bir şəkildə Azərbaycan ordusunun bəlkə də əsas hücum istiqaməti kimi qiymətləndirərək və o istiqaməti, Ağdam-Xan kəndi istiqaməti həmişə düşmən və bugün də apardığı işlər nəticəsində orada olan qurğular, mina sahələri göstərir ki, o istiqamət düşmən üçün ən əsas istiqamətdən biriydi və Azərbaycan ordusunu o istiqamətdə gözləyirdi. Təbii ki, o istiqamətdə ehtiyat qüvvələri də çoxlu toplanmışdı. Ancaq su qoğuşan əməliyyatının apardığı uğurlu nəticələr əlbəttə Azərbaycanı əsas istiqaməti cənubda keçirtməyə, Füzuli Cəbrayıl istiqamətinə qoşunları yönəltməyə və su qoğuşan əməliyyatı isə orada daimi döyüş gərginliyi saxlayaraq düşmənin böyük bir ehtiyat qüvvəsini orada saxlamağa məcbur elədi. Və itkilər də mən deməzdim ki, birinci su qoğuşanın azad edilməsi zamanı itkilər o qədər də çox olmamışdı. Çünki əməliyyatın unikallığı və dərinə sızması nəticələnməsi elə bir böyük itkilərə gətirib çıxarmamışdı. Ancaq hörmətli tamaşaçılara yada salmaq istəyirəm ki, bildirərək, su qoğuşan düşmən üçün o qədər əhmiyyətli bir istiqamət olmuşdu ki, 17 dəfə su qoğuşanı yenidən işğal etmək üçün düşmən səylər göstərdi. Məhz həmən o 17 belə deyək, hücumunu düşmənin dəf etməsi zamanı bizim qəhrəman evlatlarımız şəhidlik zirvəsinə ucalaraq canı bahasına azad edilmiş bu arazini strateji vacib bir belə deyək, obyekti, hədəfi əldə saxlaya bildilər və Azərbaycanın dediyim kimi digər istiqamətdə uğurlu nəticələnən döyüşə imkan yaratdılar. Təşəkkür edirik Şair müəllim. Çox sağ olun. Ətraflı məlumat üçün minnətdarıq. Sizə sağ olun. Şair müəllimin də qeyd etdiyi kimi su qovuşanın azad edilməsinin ən böyük belə deyək də faydası oydu ki, əhəmiyyəti oydu ki, Azərbaycan həm böyük bir əraziyə nəzarət edə bildi. Eyni zamanda da düşmənin təminat yolu bağlandı ki, bax, bu da bizim növbəti qələbələrimiz üçün rəvac verən vəsilə olan əsas amillərdən biri idi. Günün mövzusuna qayıdaq. Bugün Xəbərin Olsun studiyasında bizim sizi ünvanladığımız sual odur ki, kim olmaq istəyirdiniz və kim oldunuz? Yəni, uşaq vaxtı, gənclik dövrlərinizdə hansı peşəyə sahib olmaq istəyirdiniz, hansı işlə məşğul olmaq istəyirdiniz? Və talih həyat sizi haralara gətirdi? Bugün hansı işdəsiniz? Bunu yazın, görək vəziyyət necədir. Biraz sizdən gələn mesajlara baxmaq istəyirəm. Artıq yazırsınız, yazmaqla davam edirsiniz. Sabahınız xeyir. Mən uşaqlıqda dərz olmaq istəyirdim və olsun da, yəqin ki, hələ də gec deyil. Əlbəttə ki, heç bir yaşda olmaq istədiyimiz peşəni seçmək üçün düşünürəm ki, gec deyil. Ən azından, yəni, hardansa başlamaq olar. Bir izləyicimiz isə yazır ki, deməli, mən aparıcı olmaq istəyirdim, mühəndis oldum. Lap yaxşı, mühəndis də pis deyil. Bir izləyicimiz isə yazır ki, stomatolog olmaq istəyirdim, şükür Allaha qismət oldu. Siz də öz peşənizdən razısınız mı deyə mənə bir neçə izləyicim artıq sualı ünvanlayıbdı. Bəli, mən də öz peşəmdən razıyam və düşünürəm ki, elə olmalı olduğum yerdəyəm. Bir izləyicimiz isə qeyd edir ki, oğlum 30 nömrəli məktəbin 11-ci sinifinə keçdi, deməli, və gələcəkdə müəllim olmaq istəyir, tarix fənnindən tədris keçmək istəyir. Ümid eləyirəm ki, təhsil yolu uğurlu olacaq və o istədiyi peşəyə sahib olacaq. Biz də həmən şagirdimizə bilik, savad arzulayırıq, Allah zehnini açıq etsin deyirik inşallah. Mən tarixçi olmaq istəyirdim, optik mütəxəssis oldum, Masazırdan Ruhit bəy bunu yazır. Bir izləyicimiz yazır ki, mən həkim olmaq istəyirdim, tibb bacısı oldum.
Xəyilə xanım, əslində o qədər uzaq peşə deyil, elə siz də nəticə itibarilə insanlara şəfa verirsiniz. Bir daha mövzunu xatırladım, sonra bir canlı bağlantımız olacaq, ona keçəcəm. Siz də belə deyək də, o canlı bağlantı müddətində fikirlərinizi yazın ki, mən də buradan oxuyum həmən fikirləri. Kim olmaq istəyirdiniz və nəticə itibarilə kim oldunuz? 055-214-99-94 qaynar xəttinə bunu yazın. Mən də buradan studiyadan oxuyum və görüm sizdə vəziyyət necədir. Payız gəldi, balıq mövsümü də başladı. Təzə balıq istəyənlər ova gedə bilərlər. Xəbərin olsun, səhər balıq ovuna çıxacaq. Hər kəsin sahib olmaq istədiyi bir peşə var. Bəs siz kim olmaq istəyirdiniz, kim oldunuz? Həkim olaraq insanlara şəfa vermək, insanlara hər şeyə yardım etmək çox böyük arzum idi. Futbolçu olmaq istəyirdim, təəssüf ki, ola bilmədim. Deməli, qeyd edeyim ki, çox maraqlıdır da biz uşaq vaxtı əsasən hansı peşələri daha çox istəyirik? Müəllim olmaq istəyirik, həkim olmaq istəyirik. Bəzilərimiz adətən müğənni olmaq istəyirik. Yəni, uşaq vaxtı əlimizə o evdə saç daraqlarını alıb xatırlayıram. Mahnı oxuduğumuz dövrləri yəni, xatırlayıram. Çox maraqlıdır, amma həyat qəribədir. Yəni, müəyyən bir peşəni seçirsən, düşünürsən ki, bu sənin üçün çox yaxşıdır, ən idealıdır, sən bunu çox arzulursan. Ancaq təhsil müddətində gəlirsən, universitetə gedirsən və yolun yarısında başa düşürsən ki, yox, əslində bu sənin peşən deyil, bu sənin yolun deyil. Bax, onda biraz çətin olur. Amma fayda var ki, deyir, ziyanın yarısından da dönmək faydalıdır. Elə harada ki, başa düşdünüz ki, o iş sizin işiniz deyil, o peşə sizin işiniz deyil. Öz yolunuzu tapmaq, öz yolunuza qoşulmaq daha yaxşı olardı. Yəni, heç zaman nəyisə dəyişmək üçün ya da nəsə kimsə olmaq üçün gec deyil. Əsas odur ki, tək istəyək, əzimli olaq, qətiyyətli olaq. Bu yolda. Qeyd etdiyim kimi bizim bir canlı bağlantımız olacaq. Artıq bilirsiniz ki, havaların soyuması ilə balıq sezonu da açıldı. Balıq sevərlərin də üzü gülür və eyni zamanda balıq tutmağı özünə bir elə deyək də, istirahət növü olaraq seçən şəxslər də var ki, hansı ki onlar boş zamanlarında istirahət etmək üçün, dincəlmək üçün bax balıq ovuna çıxırlar. İndi Şıxovda olan əməkdaşımız Əli Novruzəliyevə bağlanacaq. O bizə Şıxovdan, Xəzərin sahilindən bağlanır. Salam Əli, sabahınız xeyir olsun. Salam Səmaya, sizi və tamaşaçılarımızı Şıxovdan, dəniz kənarından salamlayıram. Şıxova gəlməkdə məqsədimiz balıqçılıq peşəsinin sirləri ilə tamaşaçılarımızı daha yaxından tanış etməkdir. Və onu da qeyd edim ki, əsl balıq havasıdır. Belə hava balıqçılar üçün əsl əlverişli bir havadır. Tək deyiləm, yanımda 35 ildir ki, balıqçılığa məşğul olan Cəlal Ağamalıyev var. Cəlal, salam, sabahınız xeyir. Salam, hər vaxtınız xeyir olsun. Bəli, çox gözəl havaya dək gəlmişsiniz. Bu hava qaçılmazdır. Çünki belə havaları balıqçılar çox istəyir. Əsl şimal küləyidir. Şimal küləyinin birincisidir. Yəni, bu havalar qaçılmazdır balıqçılar üçün. Bəli. Cəlal, ümumiyyətlə, balıq hansı ərazidə tutulmalıdır və hansı balıqların tutulmasına icazə var? Balıq dəniz kənarı və su hövzələrində tutulmalıdır. Amma bunun Ekologiya və Təbii Sərvətlər Nazirliyinin qoyduğu bir qanun çərçivəsi var ki, may ayından iyul ayına qədər balıqların populyasiyası dövrüdür və ona görə onların su hövzələrində tutulması qadağandır. Belə də dübarə balıqçı, yəni əsl balıqçı dübarə kürüləyən balıqları görərsə, yenidən təkrarən suya buraxsa çox gözəl olar. Bəli. Bəs ümumiyyətlə, Bakının hansı ərazilərində balıq çoxdur? Bakının hansı ərazilərində balıq çoxdur? Balıq çox olan ərazilərdə qadağandır. Çünki o bulvar ərazisidir. Orada da balıq turistlərin gəzdiyi ərazidir. Orada balıq tutmağa biraz qadağalar var. Amma belə Şıxov ərazilərində, bəli, var. Şıxovdur, Hövsandır. Bu ərazilərdə tutmağa icazə var və tuturuq da. Balıq çoxdur həm də. Bəli. Bir də məndə olan məlumata görə siz nəinki Azərbaycanda, ölkə hüdudlarının kənarında da balıqçılıqla məşğul olmuşsunuz da. Məsələn, Taylandda balıq tutmuşsunuz. Bu təəssüratlarınızı bizimlə bölüşə bilərsiniz? Bəli, nəinki Tayland, Rusiya, Qazaxıstan, bu Astana, buralarda çox balıqçılıq eləmişəm. Gözəl təəssüratlardır həqiqətən. Niyə? Çünki Xəzər dənizində müəyyən bir balıqlar var və müəyyən çərçivələr var ki, orada bildiyimiz balıq növləri var. Amma okeanlarda, başqa digər ölkələrdə balıqlar tamamilə başqadır. Tamamilə başqa görkəmdə, başqa cür ovlanır deyə gözəl təəssüratlardır, bəli. Bəli. Ümumiyyətlə, balıqçılıq insanların ən qədim məşğuliyyəti olub da və yəni ta qədimdən balıq tutulub. Ümumiyyətlə, bugün
əlinə hər tilov alan balıqçı sayılır. Ümumiyyətlə, balıqçıdan sıx xüsusiyyət olmalıdır. Bizim çox yaralı yerimizə toxunsan, bəli. Çünki hər əlinə tilov alan balıqçı sayılmır. Bax, bu, belə deyə də, bu tipli qırmaqlar işə düşdükdə, balıqçılıq çoxalıb, amma əsl balıqçı azalıb. Niyə? Çünki dədə-baba üsulları ilə tutulan balıqçılıq çox yaxşı idi. Yaxın məsafələrdə, yəni surfing atışları yox idi, uzaq məsafələrdən balıq ovlamırdı. Hamı ata bilmirdi deyə çox adam balıqçılığına məşğul olmurdu. Bəli, amma həmin qaydalara qayıtsaq daha gözəl olar. Bəli, ümumiyyətlə, nə qədər uzaq məsafə atmaq lazımdır? Bəlkə onu göstərə bilərsiniz yenidən bizə. Düzü, biz 60-ıq balıq. Hal-hazırda 60-ıq, 180-200 metrə yaxın 60-ıq. Yəni, bunlar surf casting spinniklərdir. Yəni, bunlar uzaq atışçındır. Bunlar nəzərdə tutulur, var, elə atırıq. Bəli, 60-ıq hal-hazırda, ikisi bir dəqiqə hal-hazırda sudadır, amma dəymir. Dəysəydi, yəni çəkərdi. Amma bizdən öncə, siz çəkilişdən öncə tutduğumuz balıqlar da var. Bəli, onu da qeyd edim ki, Cəlal bizdən 2 saat öncə dəniz sahilinə gəlib və balıq tutub. Cəlal, göstərin də balıqlar, tutduğunuz balıqlar. Buyurun, göstərim sizə. Cəlal, bu hansı növ balıqdır? Bəli, burada bir kütüm var, bir kefal var, bir də külmə, yəni bobla dediyimiz, külmə dediyimiz balıqlar mövcuddur. Bunu suya ataq ki, qalmasın burada. Belə, sizdən öncə gəldiyimə görə tutmuşam. Bir də bu balıqlar dəniz dalğalı olduğundan bayra çıxardırdı. Ona görə, belə deyək də, qıraqda qalar, amma suda qalsa daha sveji, daha belə təravətli qalır. Cəlal, ümumiyyətlə, qızıl balıq tutmuşsunuz və qızıl balıq tutsanız istəyiniz nə olar? Qızıl balıq tutmuşam, çox istəmişəm, amma həqiqətən də... Balıq çıxıb gedib? Yox, yox, balıq çıxıb getməyib, kadrlarda da var. Amma balıq tutsam, yenə də qızıl balıq, onu məndən istəyimi soruşsa, bir istəyim olar ki, köhnə dədə-baba üsullarına qayıtsaq daha yaxşı olar. Çünki onda balıqçı daha az olar. Balıqçılıq gözəl inkişaf eləyər. Bəli. Təşəkkür edirəm. Çox sağ olun, bizi məlumatlandırdınız. Səmayə, bizdən bu qədər. Başqa bir sualınız varsa ünvanlayın. Xeyr, təşəkkür edirik. Elə onu soruşacaqdır ki, bugün tilovuna balıqçının bir şey düşübmü, o da gördü artıq. Bərəkətli olsun deyirik. Sizə də çox sağ ol, minnətdarım. Bizim də könlümüzə balıq düşdü, nə deyək. Belə, qısa bir fasiləmiz var, sonra yenidən studiyada görüşərik. Ekran qarşısına yeni izləşən tamaşaçılarımıza sabahınız xeyir, gününüz uğurlu olsun deyirik. Hər zaman olduğu kimi efirimizin ikinci saatında studiyamızda qonağımız olur. Bugün qonağımız Qərbi Azərbaycan icmasının sözcüsü Ülviyə Zülfiqar bizimlədir. Sabahınız xeyir, Ülviyə, xoş gəlmişsiniz. Sabahınız xeyir, Səmayə xanım, xoş gördük. Təşəkkür edirik. Nə xoş bizə ki, artıq son illər ölkəmizdə fəaliyyət göstərən Qərbi Azərbaycan icmasının xoş soraqlarını biz həm ölkə daxili, həm də beynəlxalq müstəvidə çox eşidirik. Və bu məsələdə dövlət başçısı da hər zaman çıxışlarında Qərbi Azərbaycanların hüquqları, yəni fundamental hüquqları məsələsinə dəfələrlə toxunur və burada çox qətiyyətli fikrimizi bildiririk. Ancaq niyəsə Ermənistan tərəfi hər zaman sizin icmanın fəaliyyətlərinə belə biraz aqressiya ilə yanaşır və bir mənalı şəkildə çalışırlar ki, sizin icmanın fəaliyyətini siyasiləşdirsinlər. Bax, bununla bağlı ilk sualı vermək istəyərdim. Yəni, bu kontekstdə, bu məsələdə sizin qarşılaşdığınız çətinliklər nələrdir? Səmayə xanım, tamamilə haqlısınız. Biz bu çətinliklərlə üzləşəcəyimizi bilirdik. Çünki torpaqlarımızın işğalı zamanı 30 ildən çox bir müddət ərzində biz ikili standartlarla, dəfələrlə üzləşmişdik və təbii ki, sonra haqq ədalət Azərbaycan dövlətinin öz belə deyək, addımları ilə öz yerini tapdı və Qərbi Azərbaycan icması da təbii ki, biz öz haqq işimizdə belə haqsızlıqlarla üzləşirik, belə ikili standartlarla üzləşirdik. Biz buna üzləşməkdəyik, buna hazır idik və bilirdik belə olacaq. Buna görə də yəni bizim üçün bir yenilik deyil idi. Amma təbii ki, sizin də qeyd elədiyiniz kimi Ermənistan tərəfinin biz çox haqsız olaraq bizim geri qaydış hüququmuzu təhrif eləməsindən rastlaşırıq. Məlum olduğu kimi biz yenidən təşkil olduqdan sonra ilk məktubu məhz Ermənistanın başnaziri Nikol Paşinyanə yazmışdıq və onu dialoqa çağırmışdıq ki, biz öz atababa yurtlarımıza sülh yolu ilə təhlükəsiz şəkildə və ləyaqətlə qayıtmaq istəyirik. Amma nəinki məktubu cavab gəlmədi, üstəlik bir neçə gün sonra mediada biz bu insan hüquqları ilə bağlı olan məsələmizi ərazi iddiasının kimi təhrif olunması ilə şahid olduq elə həmin başnazir tərəfindən. Və bu da nə ilə
ilə bağlıdır təbii ki. Vaxt qazanmaq, məsuliyyətdən qaçmaq istəmək və onlar da çox gözəl bilirlər. İşin əslini də bilirlər, bizim hekayəmizi də bilirlər, bu qəmli hekayəmizi, təəssüf ki, bizim insan hüquqları ilə bağlı geri qayıdış hüququmuzun olduğunu da çox gözəl bilirlər. Sadəcə olaraq vaxt qazanmağa çalışmaq, məsuliyyətdən qaçmağa çalışmaq, amma təbii ki, bunların heç biri mümkün olmayacaq. Çünki ötən əsr boyunca 4 dəfə deportasiyaya uğrayan soydaşlarımızın və sonuncu da 1987-91-ci ildə deportasiyaya uğrayan soydaşlarımızın hər birinin geri qayıdış hüququ var. Nəinki onların varislərinin də beynəlxalq hüquq norma və prinsiplərinə əsasən, insan hüquqları ilə bağlı bəyannaməyə əsasən geri qayıdış hüquqları vardır. Ona görə də biz bilirdik ki, bu kimi hallardan rastlaşacağıq. Elə sizin qeyd etdiyiniz məsələ BMT-də olan uğurumuz, daha sonra beynəlxalq təşkilatlara və Dünya Birliyinə ünvanladığımız müraciətlərimiz, bunların hər biri göstərir ki, bizim işimiz haqq işidir və Qərbi Azərbaycanlılar mütləq öz əzəli torpaqlarına geri qayıdacaq. Elə BMT-də yaşananlarla bağlı... Mən üzr istəyirəm tamaşaçılarımızın da diqqətinə çatdırım ki, ilk dəfə olaraq Qərbi Azərbaycan icması rəsmi şəkildə Birləşmiş Millətlər Təşkilatının İnsan Hüquqları sessiyasının 57-ci sessiyada Cenevrə şəhərində iştirak etdilər o görüşlərdə. Bu, yəni, bizim üçün, Qərbi Azərbaycanlılar üçün çox mühüm bir adım idi və bir daha altın, belə deyək də, xəttləyərək qeyd etmək istəyirəm ki, bu ilk dəfə idi Qərbi Azərbaycanlıların səsi daha böyük platformalarda bu cür eşidilirdi. Elə bizə maraqlıdır, çünki o sessiyada Ermənistan tərəfi də iştirak edirdi, Ülviyyə. Biz orada sizin çıxışlarınızı izlədik, çox, belə deyək də, fəxarətlə, sevərək, qürur duyaraq sizin çıxışlarınızı izlədik. Bax, Ermənistan tərəfi orada sizi hansı maniyələr törətməyə çalışdılar? Bilirik ki, bu onların xislətidir. Bir şəkildə hər zaman doğruların üstündən xətt çəkməyə çalışırlar. Nəyin necəsə başqa yönə, öz xeyirlərinə tərəf çəkməyə çalışırlar. Bax, orada siz nələrlə qarşılaşdınız? Ümumiyyətlə, orada sizə reaksiya necə idi? Bəli, Qərbi Azərbaycan icması sizin də qeyd etdiyiniz kimi ilk dəfə böyük bir platformada özü də, yəni bütün dünyanın ölkələrinin, 199 ölkənin iştirak elədiyi bir platformada, BMT kimi nüfuzlu bir platformada rəsmən, yəni iştirak elədi, sessiyalarda əyləşdi. Bu Qərbi Azərbaycan icmasının uğurudur, bu Azərbaycanın uğurudur, bu hər bir Azərbaycanlının uğurudur və bizim orada iştirakımızla bağlı elə ilk xəbər yayıldığı andan erməni lobbisi artıq işə başladı, belə deyək, şəkillər yaymağa başladılar bizim orada iştirakımızla bağlı və qeyd elədilər ki, hətta BMT-ni qınamağa başladılar. Ki, təsəvvür edin ki, BMT kimi nüfuzlu bir orqan insan hüquqları ilə bağlı faktları, konvensiyaları, beynəlxalq norma və prinsipləri olan bir qurumu qınamağa başladılar dırnaqarası şəkildə və daha sonra bizim orada BMT-nin həm məruzəçisi var idi inkişaf hüquqları üzrə. Mən onunla görüşdüm və görüşümüz zamanı ona ilk dəfə olaraq Qərbi Azərbaycan icmasının qayıdış konsepsiyası təqdim olundu. Bu da bir ilk idi. BMT rəsmisində bizimlə bağlı məlumat verilirdi və ona qayıdış konsepsiyası təqdim olunurdu və daha sonra əlaqələrimizin genişlənməsinə bağlı müzakirələr aparılırdı və ardınca bizim tədbirimiz oldu orada Qərbi Azərbaycanlıların geri qayıdış hüququ ilə bağlı məsələdə və 30-dan çox BMT-də fəaliyyət göstərən nümayəndəliklərinin iştirakı orada var idi və o cümlədən qeyd edilər və Ermənistan tərəfində nümayəndəsi orada iştirak edirdi. Təbii ki, biz soydaşlarımızın başına gələnlərlə bağlı məlumat verdik, mədəni irsimizin məhv edilməsinə bağlı məlumat verdik. Özür istəyirəm, məlumat verdik və daha sonra sual-cavab qismində keçəndə Ermənistan tərəfi sual vermək istədiyini bildirdi və təbii ki, ona şərait yaradıldı və sualdan daha çox bəyanat xarakterli bir sual verməyə çalışdı və qeyd elədi ki, Qərbi Azərbaycanlıların geri qayıdış hüququ məsələsi kənarda qaldı və qeyd elədi ki, biz sanki ərazi iddiası irəli sürürük Ermənistana qarşı və orada da əyləşənlərin hər biri hüquqşünaslar, diplomatlar və BMT-nin təcrübəli şəxsləri orada uzun müddət iştirak eləmiş və orada bildirdik ki, qeyd elədim ki, axı biz qeyri-hökumət təşkilatıyıq, bizim necə Ermənistana qarşı iddiamız olar? Bu, hüquqi cəhətdən mümkün deyil, absurd bir məsələdir və üstəlik biz sizin baş nazirinizə müraciət eləmişdik və bizim geri qayıdış hüququmuzun olmasına bağlı elə BMT-nin özünün, belə deyək ki, sənədləri var. Və bundan sonra təbii ki, heç kəs bununla bağlı heç bir şey deyə bilmədi və Ermənistan tərəfə susmağa məcbur oldu. Çünki irəli sürdüyü iddia hüquqi cəhətdən mümkün deyil. Bir qeyri-hökumət təşkilatı Ermənistana qarşı ərazi iddiası sürə bilməz. Və burada bir məqamı da qeyd edeyim. BMT-nin Qərbi Azərbaycanlarla bağlı yerinə yetirilməmiş iki qətnaməsi var. Azərbaycanla bağlı məlum 4 qətnamədən ikisi Qərbi Azərbaycanlara aiddir. 853 və 874. Nəyə görə? Bu, 93-cü ildə qəbul olunmuş bir qətnamədir. Orada qeyd olunur ki, regionda baş verən hadisələrdən əziyyət çəkən bütün qaçqınların
geri qayıdış hüququ var. Onların hər biri öz torpaqlarına geri qayıtmalıdır. Və bizim sonuncu deportasiya zamanı 91-ci ildə artıq Qərbi Azərbaycanların hər biri çıxmışdılar. Məcburən öz el-obalarından qovulmuşdular. Ona görə də bizə məhz bu qətnamələr bizə tətbiq olunmalıdır. Və biz tam belə necə deyərik, tam rahatlıqla deyə bilərik ki, BMT-nin bizimlə bağlı iki yerinə yetirilməmiş qətnaməsi var. Bu, belə deyək də... İlk Qərbi Azərbaycanlılar məsələsi deyil. Biz, ümumiyyətlə, tarixi siyasi dövrə nəzər salsa, bir çox deportasiya olunmuş xalqlar vardı. Çeçinlər, İnguşlar, Axska türkləri ki, hansı ki, bax, bunlar öz torpaqlarına, öz ərazilərinə yaşadıqları dədə-baba yurtlarına geri qaytarıldı və Qərbi Azərbaycanlıların da istədiyi bundan əlavə bir şey deyil. Biz sizin bəyanatlarda da, yəni hər zaman eşidirdik ki, bugün siz necə ki, Azərbaycan prezidenti, Azərbaycan dövləti Qarabağ ermənilərinə müraciət edir ki, hansı ki, onlar könüllü şəkildə Azərbaycandan, yəni Qarabağı tərk edir. Necə ki, müraciət edilirkən onlar gəlib, Azərbaycan vətəndaşı olaraq Qarabağda yaşaya bilərlər, yarada bilərlər. Siz də eynən bunu istəyirsiniz Ermənistan tərəfindən ki, yəni sizə öz doğma dədə-baba yurdlarınızda yaşamaq imkanı verilsin və bu sülh yolu ilə sizə bu təklif olunsun. Biz arzu edirik ki, Ermənistan tərəfi də eyni təklifi bizə eləyərdi. Hamıza məlumdur ki, Azərbaycan prezidenti, Azərbaycan dövləti Qarabağdan könüllü şəkildə çıxmış ermənilərə müraciət elədi ki, qalın bizim vətəndaşımız olun, bizim cəmiyyətimizə reinteqrasiya eləyin və bizim də müraciətimiz Nikol Paşinyana məhz bundan ibarətdir. Bizi sizin cəmiyyətinizdə reinteqrasiya eləməyə şərait yaradın, bizim öz torpaqlarımıza geri qayıtmamıza şərait yaradın və biz sizinlə yanaşı yaşamağa hazırıq. Biz təbii ki, öz Ermənistan vətəndaşı olmuşuq Sovet dövründə və biz öz ərazimiz, vətənimizin sərhədlərini tərk eləmişik. İnsan hüquqları barədə konvensiyada qeyd olunur ki, öz sərhədlərini tərk eləyən həmin ölkənin vətəndaşının geri qayıdış hüququ var. Və bu hüquq artıq icra olunmayıb. Məsələ buradadır. Bizim geri qaydaş hüququumuz buradan irəli gəlir. Və biz də arzuluyuruq ki, kaş ki, Ermənistan tərəfi də, yəni bizə belə bir... Bu, Ermənistan üçün də fayda olacaq. Əlbəttə, əlbəttə. İqtisadiyyatı üçün fayda olacaq, ölkənin dirçəlməsi üçün fayda olacaq. Monoetnik bir dövlətdir. Üstəlik, onun beynəlxalq imici üçün də çox yaxşı olardı. 21-ci əsrdə monoetnik dövlət demək olar ki, yoxdur. Və üstəlik də monoetnik olmasının tarixçəsi də bəllidir. İnsanların deportasiyasından bağlıdır onun monoetnik olması bu dövlətin. Və iqtisadiyyata bəli, həmin ərazilər biz... Google Maps-dan baxdıqda da görürük ki, boş qalıb. Bizim çıxdığımız evlər, bizim çıxdığımız kəndlər günü bugün də xarabalıq vəziyyətində necə Ağdamda, Füzulidə görüntülər görürdük evlərin hansı vəziyyətdə olması. Eyni durum bizim çıxdığımız kəndlərdədir. Məsələn, Ağkilsə, Zərkənd, Zod və s. və ilaxır kəndlərimizin əksəriyyəti o vəziyyətdədir. Ona görə də biz ora qayıtdıqdan sonra birincisi Ermənistanın siyasi imici üçün bu çox yaxşı olacaq. Monoetnik dövlət olmaqdan çıxacaq və deportasiya olduğu bir deportasiya etdiyi insanları geri qaytarmaq kimi bir müsbət imicə malik ola bilər. Və üstəlik də bizim həmin ərazilərdə, boş qalmış əraziləri bərpa olunacaq. Orada insanlar yenidən, bilirsiniz ki, bizim Qərbi Azərbaycanlılar çox qoçaq, belə deyək, insanlardır. Və Ermənistan iqtisadiyyatı üçün də bəli siz qeyd elədiniz ki, bu çox yaxşı olardı. O kin küdürət o qədər öz gözlərini bürüyüb ki, onlar özləri üçün faydalı olan bir adımı belə o daxili, belə deyək də, xislətləri ucbatından sanki əllərinin tərsi ilə atırlar. Biz Ermənistan rəsmilərindən və son dövrlərdə Simonyanla bağlı onun bəyanatına sizin bir şərhiniz var idi. Hansı ki, davamlı şəkildə çalışırlar ki, Qərbi Azərbaycan icmasından ölkəmizdə fəaliyyət görən Qərbi Azərbaycanlıların öz doğma torpaqlarına qayıtmasını siyasiləşdirsinlər. Bax, o, istəyirəm siz o Simonyana cavab olaraq bir bəyanatınız vardı. Ona da qısa bir nəzər yetirək. Bəli, təəssüf ki, bu aparılan təbliğat, bu aparılan, belə deyək, kin-küdürət məsələləri o qədər Ermənistan tərəfindən təsir eləyib ki, üstəlik də xaricdə yaşayan ermənilər üçün də bu adət halını alıb, o lobini qeyd edirəm, təbii ki, Ermənistan lobisi. Biz sosial şəbəkələrdə də bunlara rastlaşırıq. Ona görə də onlar təbii ki, bunu görməkdə ya çətinlik çəkirlər, ya da bunu bilərəkdən eləyirlər. Yenə də nəticə eynidir. Elə Alen Simonyan Ermənistanın rəsmisi, bu insan rəsmi vəzifə daşıyır Ermənistan hökumətində. Altay dağlarına göndərilir. Vətənlərini axtarmaq məqsədidir və s. bu kimi sərsən bəyanatlarla çıxış elədi və təbii ki, bu bir daha göstərir ki, Ermənistan hökumətinin tərkibində nə qədər ilkçi yanaşmalar mövcuddur, təəssüf ki. Və sonuncu dəfə belə bir bəyanat Ermənistan Başqaraqlı Rəhəlisinin tərəfindən 27 sentyabr 2020-ci ildə olmuşdu. Hər birimiz xatırlayırıq, bu xarakterli bir bəyanat idi və nəticələrinin nə olduğu hər kəsə məlumdur. Ona görə də biz Qərbi Azərbaycan icması olaraq bütün bəyanatlarımızda dediyimiz kimi bu bəyanatda da bildirdik ki, Ermənistan tərəfi, nəinki Ermənistan tərəfi, bütün beynəlxalq ictimaiyyət Qərbi Azərbaycanlıların geri qaydış hüququna tanımalı, hörmət eləməlidir və bu kimi ilkçi bəyanatlardan çəkinməlidirlər.
Təşəkkür edirik, Ülviyyə. Çox sağ olun, səhər zamanınızı ayırdınız, bizim qonağımız oldunuz. Biz bir daha xatırladırıq ki, yəni, Ermənistan tərəfinin davamlı şəkildə siyasiləşdirməyə çalışdığı bu məsələ əslində Qərbi Azərbaycanların fundamental insan hüquqları məsələsidir. Qərbi Azərbaycanların istəyi Ermənistana qayıdıb öz dədə-baba torpaqlarında yaşayıb, qurub, yaratmaqdır. Belə, hörmətli tamaşaçılar, bizə ayrılan saatın sonuna yaxınlaşdıq və son olaraq istəyirəm sizə xəbərin olsun verilişinin, efirimizin baş sponsorundan danışım. Final çaylarından 30 ildən çoxdur ki, həyatımızda olan final çay öz keyfiyyətini qorumaqla bir klasikaya çevrilib, bölgəmizin bütün bölgələrində sevilərək içilməkdədir. İllərdir dəyişməyən keyfiyyəti və dadı ilə final çay doğrudan da klasik olmağa layiqdir. İllər ötsə də insanlar və məkanlar dəyişsə də final çay ilk günkü keyfiyyətini, orijinallığını, ləzzətini və təbiliyini qorumuşdur. Süfrələrə dad qatan özəl günlərimizdə söhbətlərimizə sirdaş olan ölkəmizin bütün bölgələrində içilərək final çay öz dolğun bergamot ətri və dadı ilə çay sevərlərə fərqli hisslər yaşadan yeni Ultra Earl Grey çeşidini təqdim edir. Təbii bergamot ətri çaya xüsusi qeyri-adi xoş ətir və dad verməklə yanaşı nostalji anlar yaşadır. Və sonda mənim təşəkkürlərim var. Təşəkkürlərim ənimdə gördüyünüz libas üçün Xırdalan şəhərində yerləşən Aylagün butikə və onun əməkdaşlarına çox sağ ol deyirəm. Eyni zamanda səhər-səhər məni gözəlləşdirən bizim qırmıyorumuz Kəmalə xanıma minnətdarlığımı bildirirəm və sizə deyirəm. Bugündük mənim sizə çatdıracaqlarım bu qədər. Sabah yenə eyni məkanda, eyni saatda görüşünüzə gələcəm. Salamat qalın, gününüz uğurlu olsun. Baş sponsor Final Çayı.